Qazaxda çıxan mineral tərkibli müalicəvi su baxımsız vəziyyətdə qalıb. Rayonun aşağı Salahlı kəndində olan mineral tərkibli bulaq digər qonşu ölkələrdəki müalicəvi sulardan heç də geri qalmır. Burada su vannası vasitəsilə bir çox xəstəlikdən xilas olmaq mümkündür. Ərazinin baxımsız vəziyyətdə olması xüsusilə bura şəfa tapmağa gələn insanları narahat edir. Gördüyünüz kimi biz hal-hazırda Qazax rayonunun aşağı Salahlı kəndindəyik. Bir də ki, aşağı Salahlı kəndində yerin altından müalicəvi tərkibli isti su çıxır ki, bu suda təbii ki, insanların bir çox xəstəliklərinə, xüsusilə də oynaq ağrılarına, əzələ ağrılarına, reumatizmi, dəri xəstəliklərinə və müxtəlif xəstəliklərə köməkdarlıq edir. Və çox təəssüflə qeyd edək ki, yəni bax, bura baxımsız neçə vanna qoyulsa da baxımsız vəziyyətdə qaldığı üçün bura gələn xəstələrin sayı hədsiz dərəcədə az olur. Normal şərait olsa cəmaat da gələrdi. Axsaqaldan sonra işığı yox, heç nə yox. Yəni biraz təmizliyi, səliqəliyi, nə bilim, biraz pis olmazdı. Yəqin cəmaət də gələrdi bura. Təbii ki, yəni şəraiti yaxşı olsa əhalinin gəlişdə. Deməklə başa düşüm gələrlərdi. Yəni gəlir, hamı maraqlanır ki, nətərdir, şəraiti nətərdir. Adam var qəbul edib gəlir, adamı qəbul edib gəlir, gəlir baxır görürsək bir bərbad gündədir, gəlmirlər. Yerli sakinlərin sözlərinə görə Azərbaycanın müxtəlif bölgələrindən bura gələn xəstələr şəfa tapdıqları üçün yenidən bu məkana üst tuturlar. Gediş-gəliş çətin olduğu üçün əsasən burada qalmağa məcbur olurlar. Ətrafda isə yaşamaq üçün mövcud şərait o qədər də ürəkaçan deyil. Gözüm açandan bu suyu görmüşəm və bizim dədə-babalarımızın tarixən əvvəlindən də gəlmiş. Bu neçənci illərdə isə qazılmış axtarış, su axtarışı olub. Nəsə təsadüfən bu belə bu su çıxırdı bizim kəndimizdə. Bəlkə deyərəm bu sudan dünyanın heç bir yerində bəlkə də yoxdur. Buranı doğrudan da bu kənddə bu su var bizim Azərbaycanımızda daha doğrusu. Bu suyun o siz deyilən şəraitlər yaradılmayıbdı. Ancaq bu suyun çox böyük xeyirləri var. Tutaq ki, bədəndə olan xoralardır, mədədə olan bəzi xoralar. Mən dədə-babalardan yadımdadır, ağsaqqal kişilər var idi. Sudan içirdilər ki, mədədəki xoraları aparsın da belə, bunun belə müalicəvi şeyləri var. Çünki su kükürtlüdür. Elə bil ki, o üzünü həmin qaysaqlarda, belə deyim, yaranın. Qalmaq yeri yoxdur da, indi şəraitdə özünüz görürsünüz, burada görürsünüz. Su demək olar ki, mənim yaşımdan da bir neçə illər qabağa təsadüf edib və o cümlədən o müalicəvi əhəmiyyətli su olduğu üçün biz də... Əhalinin gəliş-gəlişi çoxdur. Bəli, həm o ərazidə bizim pay torpaqlarımız yerləşir, həm də ki, qıraq rayonlardan, o qıraq kəndlərdən ora gəlib, yəni müalicəvi əhəmiyyətli su olduğu üçün, gələnlər olduğu üçün biz də o yolu deməli xırladıq. Neçə metr ərazidə xır çıngıl işlərin var? 2 kilometr ərazidə biz xır örtüyü, o cümlədən 3 yerdə su ötürücü boru saldıq. Cəbrə Məmmədov, Kamran Əskibaralı, Rüfət Dağıyev, Səsdəvi, Qazax.